sana bala. Hay sana bala. Kanınla bu torpaqlara töküldü kanın. Ama... Alo. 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 Röşen Ömer aşırımındayız. Ömer aşırımında. Ömer aşırımındayız. Bəli. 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 Ömər aşırımında. Hə, hə, Ömər aşırımında. Eləmi? Gəlin, gəlin, gəlin. Gəlin, gəlin. Dağıstan, Dağıstan bura gəl. Belə gəl. Şəhidimiz Elşən Məmmədovun atası ilə bugün Kəlbəcərə ziyarətə gedirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun əskərlə şəhidlərimizin. Yaralı qazilərimizə Allahdan şəfa diləyirəm. Allah ordumuza, xalqımıza Allah güc qüvvət nəsib eləsin. Allah rəhmət eləsin cəmi şəhidlərə. Elşən, qanın mən alınan torpaqlara gəlmişəm. Allah. Yes.